Onlar da dovşanlar. Dovşanlar çıxıblar, otlanırlar. Deyirsən, qaçdılar. Səsə görə gəlirlər. Qaranlıqda bunların gözləri görsən. Qaranlıqda bunlar qətiyyən ışığa düşdülər, gözləri görsən qaranlığın kimi. Bu da qazlardır. Ördəklər. Bir tərəfdə də qazlar bunun üçün. Burada da qu quşları. Göyərçinlər də var. Göyərçindir. Allah bu quşlardır. Ha, bak, biraz vəhşi kimidirlər. İnsan görən kimi qaçırlar. Amma qaçmadılar. Ya, qaçdılar. Artıq qərar verdilər qaçmağa. Bu da göyərçinlərdir. Şeyin üstündə göyərçinlər də var, quşlar da var. Bu çox interesting bir qazdır. Bax, fikir verin. Çox maraqlı bir qazdır. Bu rəngi ayrı, gözü ayrı. Şimdi. Belə bir dənə də quş var burada. Bunlar da gəlir, bunlar da qoşulur. Bunu da tərpətsən, bax, bu da başlayır yüzməyə. Bu da yüzür. Görürsən, ucu seçilir, tamamilə başqa bir quşdur. Bu da üzən quşlardan. Bax, bu quşlar. Yaxşı mənzərədir, yox? Çox maraqlı mənzərədir. Yaşıl başlı qazlar. Bax, onda çox maraqlı bir başı var. Yaşıl başlı qazlar deyirlər.
yaşıl başlı qaz var. Bir yazın gəlişi ilə əlaqədar çəkiliş aparam. Yaz qurtarır, yayın çəkilişi ilə aparam. Sonra payız gəlir, indi payızın çəkilişi ilə əlaqədar çəkiliş aparam. Qış gələndə qışın da özünün ayrı ləzzəti var. Qar, hər tərəf. Maraqlı olur. Hava gözəldir, yaxşıdır, yağışsızdır, yağış yağmur. Burada da tikinti gedir. Bax, bu sahə boş idi. Buranı götürdü, neysə hansısa bir İdarə edirlər burada.